Bugün Gürcüstanın müstəqillik günüdür. Bu münasibətlə bu ölkənin Azərbaycandakı səfiri Zurab Patrayadze İctimai Televiziyaya eksklusiv müsahibə verib. Səfir Azərbaycanla Gürcüstan arasında münasibətlərin əhəmiyyətinə də toxunub. Bugün bizim için əlamətdar bir gündür. Bugün Gürcüstanın müstəqilliyi günüdür ve bu münasibetle Gürcüstanı, öz vətənimi təbrik edir, sülh, uğurlar, inkişaf, parlaq gələcək arzulayıram. Qeyd etmək istərdim ki, 100 il əvvəl biz eyni vaxtda müstəqilliyimizi elde etdik. Azərbaycanın müstəqilliyi aktı Tbilisi'de imzalandı ve bu da bir rəmzi məna daşıyır. Təəssüf ki, qısa zamanda müstəqilliyimizi itirdik, çətin 70 illik yol keçdi ve 90-cı illərdə yenidən müstəqilliyimizin bərpasına nail olduq. Bu çox çətin. Faciəli bir dövr idi. Gürcüstanda 1989-cu ilin 9 aprel hadisəsi, Azərbaycanda 1990-cı ilin 20 yanvar hadisəsi. Bütün bunlar xalqlarımızın xatirəsinə həmişəlik həqq olunub. Bu hadisələr bizlər üçün böyük bir çağırış idi. Böyük itkilər verdik. Ölkələrimizin müstəqilliyi uğrunda vətəndaşlarımız öz canlarını fəda etdilər. Hal-hazırda ölkələrimiz arasında mövcud olan əlaqələr, strateji tərəfdaşlıq və dost münasibətləri uğurla inkişaf edir.